Salam, hər vaxtınız xeyir YouTube izləyicilərim. Əsas yola çox yaxın. Baxın, əsas yol bizdə buradır. Hansı ki avtobusun işlədiyi, marketlərin olduğu. Bu məhəllədə bütün evlərimiz satılıb. 2 dənə evimiz yeni satışa çıxıb. Bunlar da çox tez satılacaqlar. 3 otaqdır, qiyməti 68 min manatdır. Paket kupçadır. Yəni torpağın da evində kupçası, çıxarışı var. Bir maşınlıq həyəti var. Kürsülüdür. Belə göstərim. Məktəbə də piyada məsafədədir. Təzə yola da yaxın düşür. Evimiz Abşeron rayon Məhəmmədli qəsəbəsindədir. Sıx yaşayışdadır. Keçdik evin içərisinə. Baxın bizdə geniş qonaq otağı, qoşa daşla tikilən evdir. Kürsülüdür gördüyünüz kimi kombi xətləri də çəkilib. Mətbəximiz və yataq otaqlarının bir yataq otağı, ikinci yataq otağı. Evin qiyməti 68 min manatdır. Bir daha vurğulayıram. Sənədi kupçadır, çıxarışdır. Torpağın da evində. Qiymət 68 min, real alıcı endirim olacaq. Dost tanışda ev axtaran varsa videomuzu göndərin, vəsilə olun. Videonu bəyənib öz fikirlərinizi bölüşənlər, kanala abunə olanlara isə təşəkkürlərimi bildirirəm. Alan da satan da xeyirli olsun. Arzusunda olanlara isə ən gözəl evlər nəsib olsun. Hələlik.